Günün əsas ulduzu artıq yavaş-yavaş bizə yaxınlaşır. Space-in həyətindədir və gəlin onu qarşılayaq. Hoş gördük sizi. Necəsiz? Siz necəsiz? Sağ olun, yaxşı. Bir zamanlar NASA'dan oxumusuz, indi də Space-dəsiz. Burada özünüzü necə hiss edirsiniz? Space mənə çox doğmadı, çünki ilk 15 yaşımda ilk efir təcrübəmi Space-də almışam. İstəmirəm səni görmək. Bu sözü dediyiniz çox insan olub? Yox, yəni əslində o... Olmayıb. Biraz yaxşı fikirləşin, bəlkə olub, olmamış olmaz. Yoxsa bu mahnını oxumazdınız axı. İstəmirəm səni görmək. Bəlkə ağzı olacaq, amma indi olmayıb. Yəni, çünki çox belə ciddi almıram əslində insanları. Bəs yaxşı, zəng elə mənə gecələr. Bunu kimə ünlamsız? Hə, yox, bu 100% olub. Bu 100% olub. Belə, ama kimə ünvanlamışam onu deyim. Deyin, əlbəttə deyin. Bilmirəm, axı kimə ünvanlamışam. Bəs yaxşı, his ən çətin məqamında ilk kimə zəng eləyər? Valla, heç kimə zəng eləmirəm, çünki bütün işlərimi özümü görürəm, heç kimə yığmağa ehtiyacı yoxdur. Biraz da karmadan istəyirəm danışaq, həyatın karmasına inanırsınız, həyatınızı dəyişən karma nə olub? Təbii ki, karmaya çox inanıram, hər şey enerjidir, hər şey pis, yaxşı, hər şey qayıdır. Həyatımı dəyişən... Karma, məncə, bilmirəm, mən çox belə stabil həyatım olduğu üçün olmayıb məncə yəni. Yaxşı, son sualım. İstəyirəm yuxarıda da biraz söhbət qalsın danışmağa. Naxçıvanda 12 min nəfərli konsertimiz olub. Bu qədər insanı gözləyirdiniz, yoxsa sizə sürpriz oldu? Mən hər zaman əslində gözləyirəm, məni sevənləri bilirəm gələcəklər. 12 minə mənə dedilər, 12 min dedim, aha, doğrudan deyirsiniz, az gözləyirdim. Çox sevindim, çox əla keçdi konsert. Naxçıvanı da sevirəm. İkinci dəfədə gedirdim, olurdum orada. İnşallah yenə görüşəcək. Gedək studiyamıza, biraz da orada söhbət edin.